Allah rəhmət eləsin. Yəqin ki, ruhları şaddır. Çünki uğrunda vuruşduqları torpaq artıq azaddır. Ermənistan Silahlı Qüvvələri tərəfindən Azərbaycanın mədəniyyət beşiyi sayılan Şuşa 32 il əvvəl məhz bugün işğal edilmişdi. İşğal nəticəsində şəhər sakinləri öz doğma yurdlarını tərk etmək məcburiyyətində qalmışdılar. Şəhər vandalizmə məruz qalıb, 5000-ə dək eksponatı olan tarix, xalça, xalq tətbiqi sənəti və digər şünaslıq muzeyləri, eləcə də Xan qızı Xurşudbanu Natəvanın sarayı, Ağabəyim Ağanın qəsri, Qarabağ xanlığı kompleksi və digər dünya əhəmiyyətli arxeoloji abidələr, müxtəlif tarixi və mədəniyyət ocaqları talan olunub. 2020-ci il 44 günlük vətən müharibəsində zəfər məhz Şuşanın düşməndən azad edilməsi ilə qazanıldı. Noyabrın 8-də xalqımızın tarixi mədəni irsində xüsusi yeri olan Şuşa düşmən torpağından, düşmən tapdağından daha doğrusu azad edildi. Bugün isə Şuşa yenidən qurulur, abadlaşdırılır. Şuşanın doğma sakinləri yenidən şəhərə qayıtmağa hazırlaşırlar.